26 aprel tarixində Şəmkir rayon icra hakimiyyətində hüquq-mühafizə orqanları tərəfindən əməliyyat keçirdi. Əməliyyat çərçivəsində Şəmkir rayonun icra başçısı Alim Paşa Məmmədov saxlanılaraq Bakıya gətirilib. O, külli miqdarda vəsaitin mənimsənilməsində ittiham olunur. Alim Paşa Məmmədovla yanaşı icra başçısının birinci müavini, hazırki təhsil şöbəsinin müdiri Qüdrət Əliyev, baş memar İlqar Quliyev, şəhər icra nümayəndəsi Pərviz İbrahimov da saxlanılıb. Azərbaycanın əməkdar artisti Baloxlan Əşrəfov vəfat edib. Qeyd edək ki, 70 yaşlı müğənni bir müddət öncə koronavirusa yoluxmuşdu və ev şəraitində müalicə alırdı. Mərhum doğulduğu Masallı rayonunun Bədalan kəndində doğmalarının məzarı yanında torpağa tapşırılıb. Əməkdar artistin televiziya verilişlərinin birində virusa yoluxduğu ehtimal edilir. Sosial şəbəkələrin Azərbaycan segmentində ermənilərə məxsus hərbi avtomobillərin və zirehli texnikanın Xankəndini tərk etməsi barədə video yayılıb. Görüntülərdə ermənilərin tanklar və digər zirehli texnikalarla birgə ərazini tərk etdikləri müşahidə olunur. Sözü gedən anlar Azərbaycan hərbiçiləri tərəfindən lentə alınıb. Erməni silahlılarının bölgədən çıxarılması ilə azərbaycanlı əhalinin də öz vətənlərinə qayıtma prosesinin sürətlənəcəyi istisna edilmir. Ağ Evin rəsmi saytında verilən açıqlamada ABŞ prezidenti Joe Biden'in 1915 hadisələrini soyqırım kimi tanıdığı qeyd olunur. Beləliklə, Biden 1981-ci ildəki açıqlamasında eyni sözü işlədən Ronald Reagan'dan sonra soyqırım ifadəsini istifadə edən ilk ABŞ prezidenti olub. Biden'in bu addımının ABŞ və Türkiyə arasında münasibətlərə ciddi zərər vuracağı ehtimal olunur. Bir müddət əvvəl sosial şəbəkədə şəhid Xudayar Yusifzadə ilə bağlı xoşa gəlməz zarafat edən Fuad Rəsulzadə adlı şəxs döyülüb. Özünü sosial media fəalı adlandıran adı çəkilən şəxs axşam saatlarında naməlum şəxslərin hücumuna məruz qalıb. Faktla bağlı Cinayət Məcəlləsinin 221-ci maddəsi ilə Binəqədi rayon polis idarəsində cinayət işi başlanılıb. Keçirilən əməliyyat tədbirləri nəticəsində hadisəni törədənlərin şəhid Xudayar Yusifzadənin qardaşı, dayısı və xalası oğlu olduğu müəyyən edilib. Uzun müddətdir ABŞ-da müalicə olunan Azərbaycanın Gənclər və İdman Naziri Azad Rəhimovun ölüm xəbəri yayılıb. Nazirliyin mətbuat xidmətindən verilən açıqlamada isə nazirin ölüm xəbərinin yalan olduğu bildirilib. Məlumatda deyilir ki, Azad Rəhimovun vəziyyəti ağırdır və müalicə alır. 29 aprel tarixində isə Azərbaycan gətirilən Azad Rəhimovun vəfat etdiyi təsdiqlənib.